Hörmətli tamaşaçılar, videoda Paşinyan erməni xalqına Şuşanı geri alacağını vəd edir. Biz düşməni məcburən inandırmalıyıq ki, tezliklə Şuşada Əsgəranda və ya Hadrutda olacaq. Ya diplomatik yolu, ya da silahlarımızla Şuşada Vazgenin düşmən tərəfindən məhv edilmiş heykəlini yenidən inşa etməliyik və Əsgəran rayonunun girişində Xaçkar abidəsini bərpa etməliyik. Yalnız bu halda erməni xalqına ümid dolu bir gələcək bəxş edə bilərik. Qarabağ ermənilərinin arzularını həyata keçirmək üçün düşməndən daha məqsədyönlü və ardıcıl addımlar atmalıyıq. Yoxsa düşmən bizi və xalqımızı bu nəcib hisslərdən məhrum edəcək. Önəmli olan məsələ Azərbaycan Prezidenti Cənab İlham Əliyevin möhtərəm Prezidentimizin çağırışı ilə uzatdığı sülh əlini tutmaqdır. Bunun ən böyük faydası Ermənistan olacaq. Azərbaycan-Ermənistan, Azərbaycan-Türkiyə və daha sonra altı tərəfli münasibətlər Qafqazda sabitliyin təmin edilməsi indiki hədəf budur. Kanalları Türkiyənin Müdafiə Naziri Hulusi Akar deyib. Nazir Ermənistanın bu çağırışa reaksiyası barədə suala budalandı. Ermənistan sülh və sabitliyə qayıtmağın zərurliyini qəbul edərək bu yola daxil oldu cavabını verib. Hulusi Akar deyib. Arzumuz budur ki, Qafqazda sülhün əlindən tutub sabitlik, əminamanlıq mühiti yaransın. Zəngəzur və Laçın dəhlizi ilə bağlı müzakirələrin həll olunacağına inanırıq.